Benim hayallerim vardı, benim öz dünyam vardı, benim sevdiğim vardı. Tarix boyu bu torpaqlar yetişdirdiyi igid ərənlərlə tanınıb. İkinci Qarabağ müharibəsində biz buna bir daha şahid olduq. Xocalı faciəsi törədildiyi zamanlarda hələ dünyaya göz açmamış, yaxud da körpə olanlar böyüyü vətənini yağı düşməndən təmizləyən, gözünü hirs bürümüş qəhrəmanlar oldu. Bu igid oğullardan biri də Cəlləbad rayonunun yetişdirdiyi baş leytinant Asif Kərimovdu. O müharibədə iştirak etmək üçün cəfəyə könüllü gedənlərdən idi. Şuşa uğrunda gedən döyüşlərdə şəhid oldu. Baş leytinant ailəli idi, iki körpə balası var idi. Doğulub böyüdüyü Cəlləbad rayonunda torpağa tapşırılıb. Şəhadətin mübarək şəhidi, nə tarix, nə də bu xalq sizin qəhrəmanlığınızı heç vaxt unutmayacaq.